Alo. Salam Nigar. Zəng eləmişdin. Yaxşıyam. Evinin yanından keçirdim. Hiç bilmirəm sənə niyə zəng elədim. Kenan çay süzüm sənə. O kimdir? Yeganədir, qonaq gəlib. Bizim evin arxasında. Bağışla narahat elədim. İşində o. Nigar. Alo. Sen yine onun toruna düşürsen, anladır seni. Çəkil yolum. Nigar. Dərindən nəfəs al, dərindən nəfəs al. Sana bir şey olsaydı ne olardı? Salam. Salam. Yeganə, sən xeyr ola burada. Kenan'la söhbət edirdi, yəni indi çıxdı. İndi çıxdı. Bəs sən niyə burada qaldın? Ev səliqəsiz idi, dedim biraz əl gəzdirəm. Onda gedə bir dənə çay içək. Yox, gecdi, mən gedim. Çox təəssüf. Sağ olun. Sağ ol qızım, sağ ol. Sağ ol. Bunu eləmək kimə lazım idi? Sənin orada nə işin var idi? Həkimə getmişdim. Qaynatan məsləhət görüb. Yaşar mənim belə bir şey eləməz. Sən dostlarınla düşmənləri tanımırsan. Mən demirəm burada onun əl işi var. Amma bəlkə səni kimsə izləyirdi. Axı yadıma düşdü. Mən sənə deməmişəm. Dünən gecə bir şey xatırladım. Başımdakı yaranı kimsə mənə zərbə ilə endirib. Amma onun kim olduğunu yadıma sala bilmədim. Bunu birinci dəfə kim eləyibsə, ikinci dəfə mütləq cəhd göstərəcək. Ona görə daima sənin yanında, sənin qayğına qalan bir insan olmalıdır. Mən çox qorxdum. Səndən uzaqda, səndən xəbərsiz
yaşaya bilmərəm. Mənim ürəyim səni istəyir. Bəlkə də mənim yerim sənin yanındadır. Bəlkə də bütün bunlar bizim hisslərimizin sınağıdır. Və mən səndən uzaqda olanda bu sınağı daha da çətinləşdirir. Mən səni sevirəm. Mən də səni sevirəm. Mən hər şeyi atıp səndən getməyə hazıram. Razısan? Yox. Sən başqa insan, mən başqa insan. Bizim yolumuz kəsişə bilməz. Axı biz... Yox. Bizi görüb eləyən olar. İstəmirəm işimizi daha da çətinləşdirim. Bağışlayın, görmədim. Axşamınız xeyir. Hiç həkimə getdin? Hə, getdim. Biraz söhbət elədik, yəqin ona görə gec qaldım. Əsas odur nəticəsini bilək. Mən qalxım otağa. Qalx, gecən xeyrə qalsın. Xeyrə qarşı. Qalx. İndi sən gördün ki, bu Nigarın xətti deyil. Düzdür, oxşarlıq var, amma diqqətlə baxanda fərq görsənir. Özdə yazan adam solaxaydı. Bax, hərflər sola gedir. Görünür, bu adam ailəyə yaxın adamdır. Nigarın xəttindən çox yaxşı bələddir. Bizim ailəmizdə solaxa yoxdur axı. Gərək mütləq yazan sol əlini yazsın. Onda bu solaxay olduğunu niyə gizləsin ki? Bax, bu yaxşı sualdır. Əgər bu Nigar deyilsə, deməli biz məktubda yazılan tələbləri yerinə yetirməliyik. Lazımdırsa yerinə yetiririk. İlyas, ortada böyük pulların söhbəti gedir ha. Bilirəm. Bilirəm, Yaşar. Mən hər şeyə fikirləşmişəm.
Ayşə, sən getmə, indi gəlirəm. Kimsə gözləyirsən? Yox. Olar oturum. Nəsə olub sənə? Heç. Universitetdə axırıncı günlərimdir. Keçən dəfə Azər müəllimlə söhbətinizi eşitdim. Deyəsən, o qədər də yaxşı deyil vəziyyətin. Sən Allah, bəs desən, bir dənə sən qalmışdın bunu başıma vurmayasan. Mən o mənada demirəm. Yəni, istəsən, hazırlaşsan, imtahanları keçə bilərsən. İnanmıram o qədər 3-4 günə mən nəsə hazır olam, nəsə alınam. Əgər sən istəsən, sənə düzgün yol göstərən olsa, bir günə də keçərsən. İndi mən o adamı hardan tapım? Əgər özünü yaxşı aparsan, mən sənə kömək eləyə bilərəm. Hara? Gəl, Hara? kitabxanaya. Ne? Gelsin. Gelsin. Salam Yaşar müəllim. Hoş gelmişsin, hoş gelmişsin. Eyleş, eyleş. Vaxtınızı çoxalmayacağım. Keçən dəfə danışdığımız məsələyə görə gəlmişəm. Bildim. Heh. Burada lazım olandan çoxdur Yaşar müəllim. Hiç ne olmaz. Buyur kalsın, hamısı burada kalsın. Ben bir şey bilmek isterdim. Senin ne çetinin var ki? Ne problemin var senin? Bu kadar pulu niye yiyorsun? Sen bilirsen ki benimle açık danışmak olar, bölüşebilirsin. Ha? Bunlar qardaşıma lazımdır. Ha, Zeyna. O diyorsun bu üniversitede bitirir ha? Bu yaxınlarda axırıncı imtahanlarını verəcək. Laf yaxşı, laf yaxşı. Ona diyorsun arada bir baş çeksin bana. Oturak bir ondan söhbət edək. Mütləq, sağ olun. Sağ olun. Sağ ol kızım, sağ ol. Nəsə lazım idi xanımsa? Əslində, hə, lazımdır. Mən bir nəfər axtarıram, deyəsən, bu məhəllədə qalır. Bəlkə siz mənə kömək eləyərsiniz? Bu adamı tanıyırsınız? Hə, tanıyıram. Qonşumuzdur. Yenə o pozğunla görüşür. Bu qızı tanıyırsınız? Kənanla qalırdı. Sən kimsən ki? Mən bu qızın baldızıyam.
Narahat olma. Ən az sənin qədər bu qızdan mənim də zəhləm gedir. Bu qədər kitab oxumaq olar, bezdim lap. Zeynal, sən çoxdan da oxumursan, ona görə çətin gəlir. Amma bunları oxumalısan ki, imtahandan keçə biləsən. 4 saatdır buradayıq, nə qədər lazımda oxumuşam, nə qədər təkrarlayacağam. Nə qədər lazımdır, o qədər təkrarlayacaqsan. Bugün 4 il oxumadığım qədər kitab oxumuşam. Da burada qalmayacağam ki gecə. Zeynal, hazır olana qədər oxumalısan. Mən çoxdan hazıram. Demək istəyirsən ki, burada nə var, hamısını bilirsən, ha? Hə, bilirəm. Nədir, inanmırsan, ha? Yox, inanmıram. Onda gəl mərc eləyək. Mənə bir dənə sual verəcəksən. Cavab verə bilsəm gedəcək gəzməyə. Birdən verə bilməsin. Cavab verə bilməsəm sən istədiyin qədər oturacam burada kitab oxuyacam. Yaxşı. Hə. Deməli, monopolistik iqtisadiyyatla açıq iqtisadiyyat arasında fərq nədir? Ay, sağ ol. Aşağı. Elə eləyirsən, çantanı aparıb qoyursan deyilən yerə. Özün də ayıqbaş ol, ətrafa bax, diqqətli ol. Kənardan izlə, biz də buradan izləyirik. Elə ki gördün kimsə yaxınlaşır çantaya, dərhal onun başının üstüne qapazdı onu. Biz də buradan özümüzü çatdıracağıq. Yaxşı? Oldu. Get. Mənə maraqlıdır, niyə körpü? Nə eləmək istəyir bu? Səbrin olsun, biraz səbr elə. O əclafı qoy qapazlayaq, ondan sonra bu sualı onun özündən soruşarsın cavabını. Yaşar deyirəm, bəlkə qavağı sürsün biraz. Yo, nə zarsan? Elə şey olar. Görər bizi, duyuq düşəli. Heç yaxınlaşmaz. Qoy hər şey olduğu kimi getsən. Mənə elə gəlir ki, biz neysə gözdən qaçırırıq. Bəli. Çantaya yaxınlaş. Gəzərəm.
Çantanı körpüden aşağı at. Ne oluyor ya orada? Ne olup? Yenir o. Yaşar, çantanı körpüden atacak. Ne dersin sen? Ne dersin? Niçin körpüden atacak? Sür Mikail. Mikail tez ol sür. Sür Tez ol, çarptır tez bizi ol. ona. Lanet şeytana. Lanet şeytana. Hani çanta? Yaşar müəllim, mənə sən Dağılmısan. Basmama gelip hani çanta. Hiç olmasa nömrəni götürebildin. He? Tüh. Tüh. Ben sizden haçan xeyir görmüşəm. Bir köpüklük xeyrimiz yoktu. Ne senin ne de bunun. Ay. Başa düşebilirim. Nece oldu sizin elimizin altına kaçabildi? Nece oldu? Elə bir bilirmiş ki biz onu gözleyeceğiz. Yakın aramızda satkın var. Niye susan? Bir söz desene. Özüyle yaparsan elə bir heç də baş vermeyeyim. Yaşar, çox yorulmuşam. Bütün bunları danışmağın nə mənası var? Özümüzü əsəbləşdirməyəcəyik. Sən qalx evə dincəl. Bugün çok ağır gün oldu. Ben bunu böyle koymayacağım. Arkayan ol. Bunu böyle koymayacağım ben. Ben o etrafı tapmayınca rahatlaşmayacağım. Baş dedim sana əsəbləşmə. Qalx evə. Sen deyirsən? Yox, mənim bəzi işlərim var. Sabah şirkətdə görüşərik. Yaxşı. Sabaha kadar. Axşamın xeyir. Elə mən də səni gözləyirəm. Mənim də elə sənə deyilə sözüm çoxdur. Keçən axşam Keçən axşam mənim üçün də çox dəyərli idi. Mən heç nəyə görə peşman deyiləm. Mən nə eləmişəmsə səni sevdiyimə görə eləmişəm. Kənan, mən səni çox sevirəm. yeganə, sənin dediklərimə inanıram. Sən həmişə mənim çətin günlərimdə yanımda olmusan. Sənə dediyim sözü mənim özümə əzab verir. Keçən axşam mən ağlımı itirmişdim. Nə elədiyimi bilmirdim. Bu işin bu həddə gəlib çatmasına inanmazdım. Amma bunun məsuliyyətindən də qaçmaq istəmirəm. Nə demək istəyirsən? Onu demək istəyirəm ki, səni tək qoymayacağam. Bəs məni sevə biləcəksən, Kənan? Yeganə, mən səni belə buraxa bilmərəm. Mən indi sənlə danışmaq istəmirəm. Yeganə, İndi yox. yeganə.
Sevəcəksən. Sən məni sevəcəksən Kənan. Bu evdə hər gecə kiminsə yuxusu gəlmir. Hə. Gecə o qədər sakitdir ki, adamın laf ürəyi sıxılır. Deməli günahkar gecədir, hə? Nigar xanım, mən sizə necə çətin olduğunu başa düşürəm. İnanın sizi o gün orada başqası ilə görəndə donub qalmışdım. Amma siz deyəndə ki, yaddaşımı itirmişəm, onda hər şeyi başa düşdüm. Bu vaxt ərzində siz özünüzü tanımamısınız. Ona görə də sevmişsiniz. İndi də ailə ilə öz hissləriniz arasında qalmışsınız. Mən sizi çox gözəl başa düşürəm. Görəsən mən düz eləyirəm buradayam. Axı mən ailəliyəm, övladım var. Düz eləyib eləməməyinizi öz ürəyinizdən soruşun. Bəs onda o niyə susub heç nə demir? Hər şeyin öz vaxtı var, Nigar xanım. Hər şeyin öz vaxtı var. Yaxşı. Gecdir artıq. Gecəniz xeyirə qalsın. Bunlara da yaxşılıq yoxdur. 5 il ailələrində can güdən işlər. İndi də gətiriblər məni uşaq saxlamaq üçün də. İsmail, necəsən? Mama yaxşıdır? Bunu mamaya verərsən. Dərsdən. Bağışlayın xanım, özür istəyirəm. Yavaş olun biraz. Bilmədən oldu xanım, Uşağı bağışlayın. əzib kesmişdiniz. İsmail kim idi o? İnflyasiyanın azalmasına təsir edə bilən dövlət strukturu hansıdır? Mərkəzi bank. Aha. Bəs satılan malların təchizat miqdarını müəyyənləşdirən faktor hansıdır? Tələbat. Aha. Yaxşı, axırıncı sual. Deflyasiya, yəni valyutanın dəyərinin qalxması yaxşı əlamətdir, yoxsa yox? Yox. Çünki deflyasiya olduqda daxili bazardakı malların qiyməti qalxır. Daxili bazardakı malları xarici bazara çıxartdıqda qiyməti üstün olur və daxili bazardakı mallar xarici bazarda satılmır. Və bu ölkənin eksport həcminə ciddi şəkildə təsir edir. Deməli belə. Məsələn, Yaponiyada bu artıq 12 ildən çoxdur ki, müşahidə olunur. Ölkənin eksport həcmi import həcmindən ciddi şəkildə fərqlənir. Bu isə ticarət balansını pozur. Düzdür. Aysel. Görürsən ki, hazıram da. Biraz istirahət edək. Yaxşı, düz deyirsən. Nədir? Heç. Baxıram ki, sən necə hər şeyi belə yaxşı bacarırsan. Universitetin ən yaxşı tələbələrindənsən. İstirahət və vaxt tapırsan. Həmişə gözəl görünürsən.
Zeynal, əslində mən sənin fikirləşdiyin qədər də elə ideal biri deyiləm. Kitab oxuyuram, filmə baxıram. Çünki insanlarla ünsiyyətdən daha yaxşıdır. Çox insanla ünsiyyətdən yaxşıdır. Düzdür, ətrafımda dostlarım var, yaxşı insanlar var, amma bəzən o qədər tək hiss edirəm özümü. Amma həmçinin də gözəl görünürsən Əbşə. Çox sağ ol. Əslində düz deyirsən, sən elə də ideal deyilsən. Mən sən zəif yerini bilirəm. Məni? Ha. Nədir zəif yeri? Sən kütlə qarşısında danışa bilmirsən. Onu sənə kim deyir? Mən deyirəm. Mənim elə kompleksim yoxdur. Nə bilim, hardan uydurmusansa bilmirəm. Ha? Ha. Yəqin mən səhv bilmişəm. Onda sənin üçün kütlə qarşısında bir iki kəlmə demək çətin olmaz, hə? Bir dəqiqə üzr istəyirəm hamıdan. Bir dəqiqə vaxtınızı alacağım. Məsələ burasındadır ki, bu xanım özü haqqında bir iki kəlmə söz demək istəyir. Zeynal. Buyur. Alo, eşidirəm. Eybi yoxdur, gec tezi var. Onsuz da səni tapacağım. Alo. Hə. Nə? Nə danışırsan, nə vaxt? Gəlirəm. Gəlirəm. İlyas Vəliyev, onu necə görə bilərəm? Təəssüf edirəm. Biz onu xilas eləyə bilmədik. Necə? İlyas mənim qanaxmalarında rəhmətə getdi. Yox, ola bilməz xanım, ola bilməz. Allah rəhmət eləsin. Mən bağışlayıram.
İlyas. Sen neynedin ay İlyas? Neynedin ay İlyas? Neynedin? Yok. Yok, yok, yok. Ah. Ah. Yaşar müəllim, Ne var, ne istəyirsən? İlyas müəllimin maşınını yoxlayanda bir çanta pul tapıblar orada. Ne pul? Dünənlərə itirdiyimiz. Sen ne dersin? Harda bilirsen hemen buldu. Çantadan tanıdım. Bizim çanta. Bəli. Körpüden attı. Dakik bilirsen. İlyas. Bəs mən sənə özüm qədər inanırdım axı. Ay ya. Gedək. Gedək. Her şey yer verir, gedək. İsmail, necəsən? Bugün neynəmsən, hə? Dərsdən beş almışam. Ay, gəl mama səni öpsün. Gəl bura. Gəl bura mamamız. Öpsün. Gidin paltarımı dəyişim, sonra bir yerdə həyətə çıxarıq, hə? Baba, Bu nədir? sən göndəriblər. Kim? Kim verib? Bilmirəm. Əmi, Hansı əmi? bilmirəm.
looking for, I don't know. I don't know where you're coming from, let me go. In the night when I feel lonely, all you gotta do is call me, and I'll be there, and I'll be there.